Müğənni Niyam Salami bir neçə gün əvvəl düet ortağı Aynur Dadaşova ilə evlənəcəyini açıqlayıb. Axşam az xəbər verir ki, qatıldığı bir neçə verilişdə sənətçi gəlinlik seçdiklərini toyun yayda olduğunu deyib. Aynur isə Niyamın yalanını üstünə atıb. Dadaşova Lentaz'a açıqlama verərək bunu gerçək olmadığını söyləyib. İnsan bir dəfə sevir, heç vaxt ailə qurmayacağım, mənim o yaşım deyil, övladlarım var. Niyam canımdır, küçədə deyirlər Allah xoşbəxt etsin, tanıram, bilmirəm nə cavab verim. Aynur Dadaşovanın həyatında ailə qurmaq heç vaxt ola bilməz. Bugün sabah özüm qaynana olacağım. Xahiş edirəm, bu mövzunu yığışdırın. Bir ana, bir övlad kimi deyirəm, düzgün formada yazılsın bu məsələ.